Sürücülərin də diqqətinə çatdıraq ki, Bakı kənar dairəvi yolunda hərəkət fasilələrlə məhdudlaşdırıla bilər. Fövqəladə Hallar Nazirliyi, Daxili İşlər Nazirlikləri və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi bu barədə birgə məlumat yayıblar. Qeyd olunur ki, paytaxtın Badamdar qəsəbəsi ərazisində Bakı kənar dairəvi yoluna doğru uçqun təhlükəsinin aradan qaldırılması üçün müvafiq tədbirlərlə əlaqədar gün ərzində yolda hərəkət fasilələrlə məhdudlaşdırıla bilər.